Azərbaycana hər hansı ölkədən humanitar yardımın gəlməsində qeyri-adi bir şey yoxdur. Qarabağda Azərbaycan ərazisidir. Ora humanitar yardım gələ bilər. Ancaq bu yardım mütləq Azərbaycan hökumətinin razılığı və icazəsi ilə olmalıdır. Kanal 13 Axaraza istinadən xəbər verir ki, bu sözləri sabiq Xarici İşlər Naziri, politolog Tofiq Zülfüqarov, sosial şəbəkələrin İran segmentində bu ölkənin Ermənistan vasitəsilə Rusiya sülhməramlılarının nəzarətində olan Azərbaycan ərazilərinə dırnaqarası yardımların çatdırılmasını əks etdirən qalmaqallı görüntüləri şərh edərkən deyib. Politolog qeyd edib ki, bu yardımların Ermənistan ərazisindən Laçın dəhlizi vasitəsilə edilməsi və bundan Azərbaycanın məlumatsız olması beynəlxalq qanunların, o cümlədən 10 noyabr bəyanatının ciddi şəkildə pozulmasıdır. Ümumiyyətlə, Rusiya sülhməramlılarının Ermənistan vasitəsilə müvəqqəti onların nəzarətində olan Azərbaycan ərazilərinə dırnaqarası humanitar yardım çatdırılmasına şərait yaratmaq səlahiyyəti yoxdur. Bu, Azərbaycan dövlətinin sərhəd xidmətinin səlahiyyətində olan məsələdir. Ona görə də artıq Laçın dəhlizində Azərbaycan dövlət sərhəd xidmətinin fəaliyyətə başlaması zərurətə çevrilib. İndiki halda müvəqqəti olaraq Rus sülhməramlıları ilə birlikdə xidmət edə bilərlər.